Azərbaycan şəxsiyyətinə salam. Vətən müharibəsi başa çatdı. Ərazilər hamısı bizdədir. Sülh məramları, müəyyən məsələləri həll edirlər. Ordumuz işğaldan azad olunmuş ərazilərə tam nəzarət eləyir. Həmin ərazilər minalardan təmizlənir. Bütün dəymiş ziyanla bağlı hesabı bir sözdən bütün bu işlərin hamısı görülür və təbii ki, birbaşa əməliyyatlarda iştirak ediyən şəxslər. Söhbət bizim şəhidlərimizdən və qazilərimizdən gedir. Yaralı olan şəxslər müalicəsini alır. Bir qismi evə buraxılıb. Şəhidlərimiz daim başımızın və gözümüzün üstündədir. Amma ikinci bir məqamı nəzərə almaq lazımdır. Müharibədən qayıtmış şəxslər fərqləmək eləməz, eləməz yaraldı, sağlamdır, şəhiddir, fərqləməz qətiyən. Ümumiyyətlə döyüşdən qayıtmış şəxslərlə bağlı bir sıra məqamlara toxunmaq istəyirəm. Onlara göstərilən qayğı. Bütün bunların hamısı necə olmalıdır və necə olur? hüquqi məsələləri və bu hüquqi nöqteyi nəzərdən bu məsellərə baxdığımıza görə vəkillər kolleqiyasının üzvü vəkil Roman Qaraşov bu günlərim real intervyudadır və, və Roman müəllimdən bu məsellərə təbii ki toxunacaq. Amma mən hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun. Biz də Azərbaycan xalqını bu şanlı qələbələr münasibətilə təbrik edirik. Təbii ki, bizim ən böyük borcumuz olan şəxslər, bu gün mənəvi borcumuz olan və əvəzi ödənilməyəcək şəxslər məhz o şəhidlərin əlillərlə bağlı olan məsələlərdir. Ona görə də hesab edirik ki, çox aktual mövzuyə toxunmusunuz. Görülməli işlər həddindən artıq çoxdur bununla bağlı. Çünki biz ötən dövrə nəzər salsaq, istər müstəqillik əldə olunarkən, yəni Hı. 20 yanvar şəhid ailələri ilə bağlı, eyni zamanda əlillərlə bağlı, Qarabağ 1-ci Qarabağ müharibəsində şəhid olmuş şəxslərlə bağlı, öz sağlamlıqlarını itirmiş şəxslərlə bağlı Hı ə kifayət qədər ə, həm qanunvericilik aktları müəyyənləşdi, həm ayrı-ayrı vaxtlarda onların sosial müdafiəsinin daha da düzənləndirilməsi ilə bağlı qərarlar qəbul olundu və icra edildi. Bu gün də icra edilməkdədir. Yəni vaxtilə qəbul edilmiş qərarların icrası hələ də dayandırılmayıb və icra edilmə prosesi bu gün də ə, davamlı olaraq həyata keçirilir. Lakin ə, hazırda baş vermiş Vətən müharibəsində öz sağlamlıqlarını itirən itirən şəxslər, eyni zamanda şəhid olmuş şəxslərin ailə üzvlərinin sosial müdafiəsinin gücləndirilməsi ilə bağlı məlumdur ki, tədbirlər planının hazırlanması ilə ciddi şəkildə əmək və əhalinin sosial müdafiəsi məşğuldur. İlkin olaraq biz artıq müəyyən məlumatlar da əldə etmişik ki, məsələn, özünü məşğulluq proqramı çərçivəsində döyüş bölgəsinə yaxın yaşayan şəxslərin, eyni zamanda ə, işsiz şəxslərin məşğulluq probleminin həlli ilə bağlı ə, artıq qərar qəbul olunmuşdur, tədbirlər planı təsdiqlənmişdir və icrasına başlanılmışdır. Lakin digər kateqoriyadan olan şəxslərlə bağlı ə, hələ konkret qərar qəbul edilməmişdir. Yalnız müharibə iştirakçıları ilə bağlı ə orden və medalların təhsil olması ilə əlaqədar məlumdur ki, Milli Məclis tərəfindən bununla bağlı müzakirələr getdi, təsdiq olundu, lakin onların hansı kateqoriyadan olan şəxslərə, hansı formada verilməsi ilə bağlı hələ mexanizmlər işlənib hazırlanmayıbdır və konkret hər hansı bir şəxs bu təriflərlə mükafatlandırılmayıb. Yəni yeni təhsil olan medallardan, ordenlərdən söhbət gedir. Hesab edirik ki, ümiyyətlə müharibə iştirakçıları ilə bağlı əsas 2 istiqamət daim gündəmdə olmalıdır. Çünki bayaq qeyd etdiyimiz kimi biz bunlara müharibə iştirakçılarına, vətən müharibəsində iştirak etmiş hər bir şəxsə borcluyuq, dövlət olaraq borcluyuq, millət olaraq borcluyuq və onlar konkret şəxslərin istəyindən aslı olaraq sosial müdafiə problemləri həll edilməməlidir. Yəni kompleks şəkildə bir qərargahın yaradılması. Məsələn, məlumdur ki, operativ qərargah Nazirlər Kabineti yanında fəaliyyət göstərirdi. Hansı ki, koronavirusla bağlı zərərlərin aradan qaldırılmasına tövsiyələrin hazırlanması ilə geniş tərkibdə bir belə deyək, qərargah yaradılmışdı. Eyni zamanda müharibə iştirakçılarının da hər birinin sosial müdafiəsinin diqqətə saxlanılması ilə bağlı, eyni zamanda şəhid olmuş şəxslərin ailə üzvlərinə bağlı Məsələlər daim gündəmində saxlanmalıdır. Burada istiqamətlər müxtəlif ola bilər. Burada səhiyyə ilə bağlı məsələlər var, işsizliklə bağlı məsələlər var. Eyni zamanda onların maddi məişət şəraitinin yaxşılaşdırılması ilə bağlı məsələlər var. Bəzən sosial şəbəkələr vasitəsilə izləyirik hansısa şəhid ailəsinin yaşadığı vəziyyətin aznacaqlı olması. Bu yalnız ictimaiyyətləşmiş məsələlərə aiddir. Yəni 1 və ya 5 nəfərin burada sosial şəbəkə vasitəsilə ona yardım edilməsi üçün əhalinin təbii ki bu xoş niyyətlərini biz müsbət qarşılayırıq. Bu addımlar atılmalıdır. Lakin e, e, bu işdə təşkilatlanma mövcud olmalıdır. Roman, bir məsələ var, dediz mənə hansı hans tərəflərdən yanaşmaq istəyirəm. Bəlli məsələdir ki, hər halda mən belə başa düşürəm. Biz ikinci e, Qarabağ müharibəsində iştirak etmiş şəxslər, qazilərimiz, yaralılarımız, sağlamlarımız, hətta belə fərqlənməz şəhidlərimiz və e, bunlara qarşı bu mənim subyektiv fikrimdir, mən e, ola bilsin, hər hansı hə, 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 səfə yol verim, e, amma onlarla bağlı yeni qanunvericilik olmalıdır mənim alamımda. Dəyirli məsələdir müəyyən məqamlar var və mən səhv eləmürəmsə hal-hazırda bizim 2-ci e, Qarabağ müharibəsində şəhid olmuş və qaziləri olan şəxslərə qarşı 1-ci Qarabağ müharibəsindəki qanunlar şamil olur. Səhv eləmürəmsə. Plus ikinci bir məqamı nəzərə tutmaq istəyirəm. Həmin o sosial şəbəkə. Bəli, kimsə ola bilsin ki, e, kimsə çəkir, onu həmin sosial şəbəkəyə qoyur daha çox özünü trend eləmək üçün bəlkə də eləyir. Kimsə bundan sui-istifadə edir. Onların da şahid olduğu yaralı uşaqlar vaxt məscəlinin yanında gedib öz guya təmiz amma əslində qalsa çirkin niyyətlərinə həyat keçirmək istəyirdilər. Yaralılarımız var idi ki, orada danışa bilmirlər, huşları yaddaşlarını itiriblər. Yaralılarımız var idi ki, onların müəyyən psixoloji çox ciddi problemləri var. Və bütün bunlarla bağlı həmin o problemləri olan şəxsləri ümumiyyətlə Hansı bir formada, hansı bir sistemdə ümumiyyətə sistemləşdirmək ya yəni, register sistemində salmaq Bütün bunların hamısını bəli, birinci Qarabağ müharibəsində iştirak edən şəxslərlə bağlı bayaq qeyd etdiyimiz kimi kifayət qədər qanunvericilik aktları qəbul olunmuşdur və hər hansı bir dövlət tərəfindən yardımın edilməsi, hər hansı bir güzəştin edilməsi və s. bu normativ sənədlərdə öz əksini tapmalıdır. Əgər normativ sənəddə öz əksini tapmayıbsa, onun hər hansı bir imperativ, yəni məcburi şəkildə icrasından söhbət gedə bilməz. Biz Hı. hesab edirik ki, Vətən müharibəsində, ikinci Qarabağ müharibəsində iştirak edən şəxslərin statusu ilə bağlı birinci növbədə qərar qəbul olmalıdır və bütün bu sualların hər biri orada öz əksini tapmalıdır. Yəni ə, artıq onların statusu müəyyənləşdirildikdən sonra güzəştlərlə bağlı müddialara da baxılması daha realdır. Yəni birinci ilk növbədə o status verilməlidir. Şəxsə məs vətən müharibəsinin könüllüsü və ya döyüşçüsü, hər birçisi və yaxud hmm. arxa cəfədə kömək edən şəxslər də mənim hesab edirəm diqqətdən kənarda hmm. qalmamalıdır. Əməyi keçən hər bir şəxs ə, burada prosesi olaraq o statusla eyni zamanda digər qanvercilik aktları ilə müəyyən gözləşmələrin edilməsi nəzərdə tutulmalıdır. Təbii ki, iştirak edən şəxslər, döyüş iştirakçıları və arxa cəfədə könüllü olaraq kömək edən şəxslər, tibbçiləri və digər şəxslərdən söhbət gedir. Onlar hər hansı bir təmandan ummadan bunu etmişlər. Yəni xüsusi bir gözləntisi, maddi mənfəət hmm. əldə etmək üçün değildi təbii ki, onların niyyətləri, lakin həmin şəxslər e, kifayət qədər həyatlarını riskə ataraq, əziyyət çəkərək, eyni zamanda həyatdan məhrum edilərək, az yaşlı körpə uşaqları olan kifayət qədər e, bizim gənclər e, öz e, həyatlarını itirmişlər, həlak olmuşdular qəhrimancasına o şəxslərin nə bağlıdır. Hesab elirik ki, uzunmüddətli məsələn qanun yaradıcılığı prosesi də asan bir proses deyil. Uzunmüddətli, belə deyək ki, onun müzakirələri təşkil olunur, təhlillər aparılır, eyni zamanda müxtəlif strukturların imzaları tələb olunur və s. Lakin bununla bağlı kiçik də olsa aralıq bir qərarın qəbul olunması çünki zaman qazana bilərik bu müddət ərzində və həmin şə həqiqətən də bugünkü gündə məsələn artıq müharibə başladığı vaxtdan 2 aydan artıq müddət keçmişdir və ailənin yeganə qazanc yerini geri olan yeganə gəlir gətirən şəxsləri gəncləri həyatını itirənlər də az deyil bu cür şəxslərimiz də bilirik ki, sayıları çoxdur Onlar hansısa şirkətin, hansısa bayaq qeyd etdiyimiz kimi sosial şəbəkənin köməyi ilə deyil, məhz dövlətin birbaşa o qərargahı vasitəsilə, o yaradılmış strukturu vasitəsilə birbaşa dəstək göstərilməlidir hesab edilir ki belə olan təqdirdə həm onların nüfuzuna xələl gətirməmiş olarıq, həmçində kifayət qədər zaman qazanmış olurlar ki, ciddi təhlillər aparılsın. Həqiqətən də həmin müharibədə hər kəsin iştirakının nə dərəcədə, məsələn, bilirik ki, xüsusi fəaliyyət göstərilən şəxslərlə Arxa cəbhədə olan şəxsi eyni tərəziyə qoymaq olmaz, Hı. eyni cür onlara yanaşmaq da olmaz. Hər bir şəxsin əməyinin bəhrəsini almalıdır, yaxud hər bir müharibə iştirakçısının ailəsi, yaxınları, az yaşlı övladları kənarda qalmamalıdır. Hı. Biz görürük, bəzən hətta bəzi biznes strukturları bundan sui-istifadə edərək də, məsələn, artıq müəyyən məhsulların üzərinə hərbçilərin şəkillərini vururlar bayraqlardan yeri gəldi, gəlmədi istifadə edirlər. Bu məsələləri də ə, aydınlıq gətirilməli. Dövlət tərəfindən konkret olaraq məhdudiyyətlər də müəyyən edilməlidir. Çünki əgər bizim bayrağımız uğrunda bu gün biz ə, şəhidlərimiz canından, qanından keçirsə, onunla bağlı, onun istifadəsi ilə bağlı konkret qərarlar qəbul olunmalıdır və nəzarət olunmalıdır. Yəni təkcə qərarın qəbul olunması kifayət deyil. İstənilən qanunun, istənilən normativ sənədin icrasının nəzarət həyata keçirilməlidir eyni zamanda digər kateqoriyadan olan şəxslərlə bağlı da qeyd etdiyimiz kimi bütün bu məsələlər sistemli şəkildə olmalıdır. Yəni həm Müdafiə Nazirliyinin, həm Səfərbərlik üzrə Dövlət Xidmətinin, eyni zamanda Səhiyyə Nazirliyinin və digər aidiyyəti bütün strukturların iştiraki ilə e, mərkəzləşmiş qaydada normativ sənədlər hazırlanmalıdır və bu sənədlərin icrası da kompleks şəkildə və məcburi şəkildə həyata keçirilməlidir. İndir yəni bir nəfərə aid edilib digər şəxslər kənarda qalmamalıdır. Hər bir şəxs konkret müəyyənləşdirilməlidir, çünki məlumdur ki Çağırışa gələn şəxslər çağırışdılar, həmin vaxtı hərbi xidmət keçən şəxslər, eyni zamanda cəlb olunmuş köhnə ə, belə də əvvəlki müddət ərzində ə, xidmət etmiş zabitlər və digər şəxslər ə, müharibə dövründə hərbi əməliyyatlara cəlb olunublarsa, onların qatı siyahıları da var. Təbii ki, iştirakçıların hər biri məlumdur, çünki onların şəxsiyyəti müəyyən edilmədən hərbi əməliyyatlara qoşulması qeyri-mümkündür və ə, bugünkü gündə elektron sistem vəsaitlə və və bütün məlumatlar mərkəzləşdirilməsi çox asan bir prosesdir. Nəzərə almaq lazımdır, 1-ci Qarabağ müharibəsində informasiyanın atımlığı nə dərəcədə idi, hə. hazırki məqamda nə dərəcədədir? Yəni Vahid Reisdin siyahının alınması, eyni zamanda ə, həmin şəxslərin hazırki durumu ilə bağlı Biz, bizə məlumdur ki, artıq ə, belə deyək, atəşkəs bir rejimdədir. Yəni hərbi münaqişələr demək olar ki, dondurulub və bu zaman artıq bu proses ə, ciddi şəkildə belə deyək, araşdırılmalıdır. Hər bir şəxsin hazırki vəziyyəti məlumdur ki, bəzi ə, hərbi qulluqçularla bağlı, məsələn, onların itkin düşüb düşməmə statusu ilə bağlı, eyni zamanda onların həlak olması ilə bağlı hələ də yekun qərarlar yoxdur. Çünki qanunvericilik də müəyyən edir ki, ümumiyyətlə şəxsin itkin statusu alması, hansı prosesdə ölmüş elan olunması üçün nə qədər müddət keçməlidir, hərbi əməliyyatlar bitdikdən sonra. Ona görə biz bayaq qeyd etdik ki, bunu qısa bir müddətdə, 1-2 ay ərzində mümkün deyil yekunlaşdırmaq. Yəni nə buna qanunvericilik imkan verir, nə də ümumiyyətlə təhlil etmək mümkün deyil. Lakin qeyd edildi kimi xüsusilə hesab edirik ki, əlillərlə bağlı, müharibədə xəsarət almış şəxslərlə bağlı məsələ xüsusi diqqətə saxlanılmalı və onların belə deyək, mümkün qədər qısa müddətlərdə sağlamlığının bərpa edilməsi üçün bütün imkanlar səfərbar edilməlidir. Yəni istər özəl tibb müəssisələri olsun, istər dövlət tibb müəssisələri olsun, yəni xüsusi nəzarət olunmalıdır onlarla bağlı. Hesab edirik ki, bu edilir, lakin bu daha təkmil şəkildə, daha nəzarətli şəkildə həyata keçirilməlidir. Eyni zamanda hansı ki nigahda olan şəxslər var idi, onların az yaşlı övladları və sair, yəni kifayət qədər yaxut himayəsində ahıl yaşda valideynləri olan şəxslər var idi. Bunlar xüsusi olaraq nəzərdə saxlan bu müddət ərzində ən azından kiçik bir müddət olsa mərkəzləşmiş qayda nəzarət edilməlidir və onların sosial müdafiəsinə belə deyək ki diqqət təsxəlmək lazımdır. Və indi bir məsələni lap belə istirəm ə, üstünə konkret gedək. Şəhid ailəsidir və yaxud ə, yaralımızdır, qazidir. Və ə, bu insan ya şəhidin ailəsi, ya da ki yaralının özü konkret olaraq evdə. Yenə də sosial şəbəkələrə baxanda bunları görmək olur. Kiməsə müraciət edirlər, harasa müraciət edirlər. Konkret olaraq şəhid ailəsi və yaxud da ki yaralı qazimiz konkret olaraq hansı strukturlara, hansı sistemlərə, hara, necə müraciət etməlidir. Mən dediklərinizdən belə başlanıb ki, bu məsələlər hələ ki öz qaydasını tapır. Hələ ki konkret dövlət strukturları qarşısına tapşırıqlar qoyulub ki, bu məsələlər tezliklə həll olunsun. Amma bu həll olunana qədər bu şəxs yaralıdır. Ona dərman lazımdır, ona tibbi mütləq bu kateqoriyadan bəli sualınız aydındır. Demək, bu kateqoriyadan olan şəxslərlə bağlı qeyd etdiyimiz kimi mərkəzləşmiş hər hansı bir qərargah fəaliyyət göstərmir. Yəni bu gün hesab edirik ki, ən ciddi ehtiyac olan məsələ məhz bu cür qərargahın, yəni müxtəlif strukturlarda, müxtəlif nazirlik və komitələrin iştirakı ilə bir nümayəndənin təmsil olunması və ə, bütün informasiyaların sistemli şəkildə, yəni artıq əlil olmuş şəxs yaxud şəhid ə, ailəsindən hər hansı bir şəxs müraciət etdiyi zaman o idarələr arasında qalmamalıdır. Müdafiə Nazirliyindən müəyyən sənədlər toplasın, eyni zamanda səfərbərlikdən və Hı -hı. digər səhiyyə nazirliyindən və digər strukturlardan. Yəni bunlar mərkəzləşmiş şəkildə həyata keçirilməlidir. Biz qeyd etdiyimiz kimi operativliyi təmin etmək üçün artıq informasiyanın ötürülməsi prosesi sadələşdirilmişdir. Yəni elektron belə deyək ki, hökumət portalı vasitəsilə idarələr arasında da kifayət qədər artıq məlumat bazaları mərkəzləşmiş şəkildə fəaliyyət göstərir. Yəni məlumat mübadiləsi sadələşdirilməlidir ki, ə ünvanına konkret olaraq həmin şəxslərə çatınlıq mənasını olsun. Məsələn, onların sosial müdafiə problemi ilə bağlı məsələlər təbii ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən həyata keçirildirsə, məsələn digər məsələləri ola bilər. Onu maraqlandıran onunla onların səhəti ilə bağlı məsələlərlə bağlı aidiyyəti qurum başqadır. Eyni zamanda problemin özü müəyyən olunmalıdır ilk növbədə və aidiyyət üzrə yönəldilməlidir. Ona görə də hesab edirik ki, həmin şəxslərin təbii ki, müharibədən hər kəs zərər çəkərək ayrılmamışdır. Yəni fəvait qədər belə deyək ki, itkilərimiz bu prosesdə hesab edirik ki, aparılmış uğurlu əməliyyatlar nəticəsində az oldu. Lakin bu cür şəxslərin, əlil olmuş şəxslərin, şəhid ailələri ilə bağlı konkret olaraq bir ünvanı olmalıdır. Bir müraciət etdiyi struktur olmalıdır və bu problemləri oradan köklü şəkildə həll etməlidir. O orqan artıq özü aidiyyət üzrə yönəltməlidir. Çünki həmin şəxslərlə bağlı hər hansı bir könüllü bir qurumun, hər hansı bir qeyri-hökumət təşkilatının birbaşa müdaxiləsini biz o qədər də məqsədəuyğun hesab etmirik. Onlar hər hansı bir yardım kampaniyası vasitə həyata keçirə bilərlər, lakin QHT-lərin fəaliyyəti ilə bu məsələləri köklü şəkildə həll etmək mümkün deyil. Onların hər hansı bir bir dəfəlik yardım etməsi ilə, yaxud hər hansı bir sovqat verməsi ilə, bu yaxud hər hansı bir dərman preparatının onlara təmin olunması ilə Bu problemi kökündən həll edə bilməliyik. Ona görə də hesab edirik ki, aparılmış əməliyyatlarda, hərbi əməliyyatlarda iştirak edən bütün iştirakçılarla bağlı, xüsusən əlillərlə və şəhid ailələrlə bağlı mərkəzi qərargah olmalıdır və onların istər sağlamlığı ilə bağlı, istə sosial müdafiəsi ilə bağlı, istər təhris olunan könüllü şəxslər artıq məlumdur ki, geri qayıdıblar və digər şəxslər də ümid edirik yaxın zamanda geri qayıdacaqlar və onların məşğulluğu ilə bağlı çünki sui-istifadə hallarına da hesab edirik. Yol verən şirkətlər az olmadı bu müddət ərzində. Nə onların əmək haqqları ilə bağlı ödənişləri həyata keçirdilər, nə digər işdən azad olunmalarına qədər belə deyək, hərəkət edən şəxslər olmuşdur. Onların da bu qanunsuz əməllərinə bir hüquqi qiymət verilməlidir. Hesab edirik ki, bu məsələlər də Dövlət Əmək Müfəttişliyi tərəfindən nəzarətə götürülməlidir. Kim ki müharibə başlamamışdan, hərbi əməyatlar başlamamışdan belədir ki, hansı vəzifədə, hansı əmək haqqı ilə işləyirsə, həm onun keçən müddət ərzində əmək haqqının ödənişi həyata keçirilməlidir, eyni zamanda e, həmin e, işə e, bərpa e, olunmalıdır. E, yəni e, e, bu şəxslərlə bağlı konkret e, belə deyək ki, işləmək lazımdır. Konkret onların problemlərini müəyyən etmək lazımdır və ona uyğun hərəkət etmək lazımdır. Bu bizim həm xalq olaraq, həm dövlət olaraq borcumuzdur. Mən bir məqamı dəqiqləşdirə də bilərəm. Bəli, mən Tam sizə razıyam ki, bu mərkəzləşdirilmiş sistem olmalıdır və dövlət təbii ki, ə, şəhid və yaralılarımıza, qazilərimizə kömək eləyə bilər. Bəli. Amma eyni zamanda mən yenə sosial şəbəkədən gördüyümü deyirəm ki, elə bir şəxs var ki, təmənasız gəlir, yaralı deyir ki, mən bu adamın tam ev problemini həll edəcəm, özünə götürür. Bəli, elə svari ki, həqiqətən də bu problemi həll edir. Mən ona maşın vermək istirəm, gəlir, həqiqətən də bir maşın verir ona. Və ya u ailəsini şahid ailəsində 18 yaşına qədər çatmamış uşaqları varsa onlara müavinətin verilməsi ilə bağlı müəyyən məqamları öz zərli götürür. O tip təmənnasız yardım göstərən şəxslərin ürəyinə qırmamaq üçün, yəni onları da bu işdən soyutmamaq üçün hansısa bir addımlar atılmalıdırmı? Ümumiyyətlə xoş əməllər də hesab edirik ki, elə bucür təbliğ olunmalıdır. Çünki əgər hər hansı bir şəxs xoş niyyətindən ə, mənzil təminatını yaxşılaşdırırsa, hər hansı bir şəhid ailəsinin və ya ə, müharibə iştirakçısının eyni zamanda onun nəqliyyat vasitəsini təmin edirsə, biz hesab edirik ki, bunlar nadirən baş versə də, lakin digər şəxslər bundan sui-istifadə edəcəklər. Məsələn, ə, oxşar artıq istəklərin səsləndiyinin ə, şahidi Hı -hı. oluruq. Yəni hesab edirik ki, ümumiyyətlə şəhid ailəsi, ə, əlil ə, bir şəxs ə, bu, onun müqəddəs ruh belə deyək ruhlarına görə nüfuz qəhrəman iştirakçısıdsa, əgər onun nüfuzuna görə ümumiyyətlə bu cür istəkdə, bu cür hərəkətdə etməməli, özü birbaşa bunu etməməlidir. Lakin kimsə buna edirsə, qanvericiyə qadığan etmir. Yəni könüllü olaraq bağışlanma şəklində hə. hər hansı bir şəxsin, hər hansı bir şirkətin, firmanın vətəndaşa yardım etməsinə qanunvericilik heç bir qadağa qoymur. Hesab edir ki, bu xoş əməllər daha da təbliğ olunmalıdır, edilməlidir. Yəni hər hansı bir milyonlarla dövriyyəsi olan bir şirkət tərəfindən 5-10 nəfər şəhid ailəsinə yardım edilməsi ilə onun sərvəti də azalası deyil. Eyni zamanda Bəzən hətta biz də xəbər portallarından izləyirik ki, bəzən bu yardımı edəcəyini vəd edirlər, lakin əməl etmirlər bunlara. Hətta belə hallarla da rastlaşırıq ki, məsələn, banka borcu olan şəxsi qeyd edirlər ki, biz sizin borcunuzu artıq həll edəcəyik bu probleminizi, lakin yaxınlaşdığı zamanı biz hesab edirik ki, bu cür kiçik nüansları müzakirə predmetinə çevirməməliyik. Onların hər biri bizim üçün əzizdir, müqəddəsdir. Dövlətimiz də hesab edir ki, bu problemi də aradan qaldıracaq. Eyni zamanda vətəndaşlar da imkanları daxilində kömək etmək imkanına malikdirlər. Bunu qadağan edən heç bir bayaq qeyd etdiyimiz kimi norma sənəd yoxdur. Mən minnətdaram sizə. Çox sağ olun verdiyiniz məlumatlara görə uğurlar. Qalibi və bəlli məsələ ki, qalibi heç vaxta məhkəmə elə bilmirlər və eləməy də olmaz. Bu bir, ikincisi tam arxayın ola bilər ki, dövlət həqiqətən də şahid və yarallarımıza, qazilərimizə köməklik göstərir və bundan sonra da göstərəcək və ə, mən tam əminəm ki, yaxın vaxt ərzində bütün bu məsələlərin hamısı sistemə tam oturandan sonra tam arxayın ola bilər ki, bütün şəhidlərin, qazilərimizin döyüşlərdə iştirak etmiş hər bir döyüşçünün problemləri öz həllini tapacaq. Narad olmayın, həqiqətən tapacaq. Salamat qalın, əsas odur.